Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatı ilə xəbər veririk ki, mayın 31-də Milli Məclisin növbəti iclasında millət vəkili Vahid Əhmədovun Müdafiə Nazirinin ünvanına səsləndirdiyi fikirlər yalandır və həqiqəti əks etdirmir. Bildiririk ki, son bir ildə Müdafiə Naziri heç bir briefingdə iştirak etməyib və ona Şuşa ilə bağlı heç bir sual verilməyib. Millət vəkilinə xatırladırıq ki, Azərbaycan Respublikasının müdafiə haqqında qanununun 4-cü maddəsinin müvafiq bəndinə əsasən müharibə elan edilməsinə və sülh bağlanmasına razılıq verilməsi Milli Məclisin səlahiyyətləri çərçivəsindədir, Nazirlik qeyd edib.